Salam hörmətli izləyicilərimiz, sizləri salamlayıram Hövsan qəsəbəsindən. 118 saylı məktəbin arxasında Nazarlı marketə yaxın, asfalt yola yaxın, asfalt yolun üstündə hörmətli izləyicilər, belə gözəl şəxsi tikili həyət evi çıxıb satışa. 1,8 sotun içində qapını açan kimi asfalt küçədir. Evin üz görünüşü yerdən kürsülü, səliqəli, qoşa daşla inşa olunmuş şəxsi tikili həyət evidir. Koridor sistemlidir. Qazı suyu işığı isitmə sistemi kombi olacaq. Kombi bir günə qoşulub təhvil veriləcək alıcımıza inşallah. Ağ qapılar. Sağda bizim kuxnamızın yeri nəzərdə tutulub. Yeri laminat. Hamam, sanitar qovşağımız burada yerləşir. Təmirli, əla. Yataq otağımız burada yerləşir. Və geniş böyük yataq otağımızın biri burada yerləşir. İşıq yanmır. Üzr hesab eləyin. Və sonuncu olaraq gözəl geniş qonaq otağımızın biri burada yerləşir. Dəyərli izləyicilərimiz, ünvan olaraq yerləşir Hövsan, Hövsan kənd, 118 saylı məktəbin arxası. Kvadrat olaraq 85-90 kvadrat, 1,8 sotun içində inşa olunub. Asfalt küçədə, asfalt küçədir. Ev şəxsi tikili evdir. Qaz su işıq isitmə sistemi kombidir, sənəd bələdiyyədir. Qiymət 75 min manata, real alıcımız gəlsə super endirim olacaq. Buyurun, zərərsiz gözləyin inşallah.